Bursada mebel fabrikində işləyən fəhlə işə gecikməmək üçün maraqlı addım atdı. Maraqlı hadisə Bursanın İnägöl rayonunda baş verib. Mebel fabrikində çalışan yamaç paraşütü həvəskarı Adəm Kəskin işə gecikməmək üçün paraşütlə təxminən 2200 metr yüksəklikdən tullanaraq iş yerinin həyətinə eniş edib. Həmkarları həmin anları anban lentə alıblar. Açıklama verən paraşüt həvəskarı Adəm Kəskin: "Dostlarla Uludağ'a getdik yamaç paraşütü üçün. Fabrikdə iş saat 8.30-da başlayır. İşə gecikməmək üçün belə bir addım atdım." deyib. O bundan sonra da bunu davam ettirəcəyini bildirib. Oktyabrın 3-cü axşam saatlarında və 4-dü gecə ərzində Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkəçər rayonunun Subatan, Yuxarı Şorça və İstisud Tovuzqala rayonunun Çinarlı, Bəkölager yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini, ordumuzun Kəlbəcər rayonunun Zivel, Zəylik və İstisud Tovuz rayonunun Ağdan və Qaralar yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan istifadə etməklə intensiv atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun qeyd olunan istiqamətlərdə dislokasiya olunan bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Bildiririk ki, vəziyyətin məqsədyönlü şəkildə gərginləşdirilməsinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasət rəhbərliyinin üzərinə düşür. Hələ 2011-ci ildə rəsmi icazə olmadan tikilmiş evlərin sənədləşdirilməsi ilə bağlı adi qaydada qurumlara xüsusi tapşırıqlar verilsə də, prosesin icrasına bu günə qədər başlanmayıb. Nəticədə xüsusilə paytaxt və ətraf ərazilərdə 100 minlərlə mənzil, necə deyərlər, rayonu binə qəsəbəsində məskunlaşan sakinlər deyirlər ki, çıxarış ala bilmək üçün dəfələrlə iadətli orqanlara müraciət ediblər. Ancaq heç bir nəticəsi hasil olmayıb. Ammaç məsələləri üzrə Əkbət Ramil Osmanlının sözlərinə görə, hazırda sənədsiz evlər həm şəhər mərkəzində, həm də ətraf qəsəbə və kəndlərdə qadır. Ekspert məsələdə əsas işin yerli icra orqanlarının üzərinə düşdüyünü qənaətindədir. Ramil Osmanlı bildirir ki, vaxtilə bu mənzillərin bir çoxu bələdiyyə sənədlərinə əsasında tikilib amma indi həmin sənədlər çıxarışının alınması üçün əsas sayılmır. Ekspertlərin fikrincə sənədsiz mənzillərə çıxarış verilməsinin gecikdirilməsi təhlükəli ərazilərdə tikilən evlərin sökülmə prosesində yubadır. Millət vəkili Rəzan Nurullaev isə hesab edir ki, həm mənzillərin çıxarışla təmin edilməsi, həm də söküləcək evlərlə bağlı məsələlər tezliklə həllini tapmalıdır. Qeyd etdik ki, ekspertlərin hesablamalarına görə ölkə üzrə hər il 25 minan artıq sənədsiz ev tikilir. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin fərmanı ilə fiziki şəxs olan istehlakçılar tərəfindən Azərbaycan Respublikasının ərazisində bina tikintisi fəaliyyəti ilə məşğul olan şəxslərdən nağdsız qaydada alınmış yaşayış və qeyri-yaşayış sahələrinə görə ödənilmiş əlavə dəyər vergisinin qaytarılması şərtləri və qaydası təsdiq edildi. Sənədlə fiziki şəxs olan istehlakçılar tərəfindən bina tikintisi fəaliyyəti ilə məşğul olan şəxslərdən Nağdsız qaydada alınmış əmlakə görə ödənilmiş əlavə dəyər vergisinin qaytarılması şərtləri və qayda, qaydası müəyyənləşdirilib. Belə ki, qaydalar vergi məcəlləsinin 165.6-cı maddəsinə uyğun olaraq hazırlanıb. Əlavə dəyər vergisinin geri, geri qaytarılması istər yaşayış, istərsə də qeyri-yaşayış əmlak nağdsız şəkildə alındıqda tətbiq olunur. Qeyd etdik ki, hazırda əmlak satışı nağdsız, yəni banklar vasitəsilə həyata keçirilir. Bu zaman vəsaitin geri qaytarılması təqdim edilmiş Elektron qaydıma faktura üzrə əmlakın qiymətindən ədəvə ilə birlikdə aslı olmayaraq tətbiq ediləcək. Geri qaytarılan vəsait alıcının bank hesabına köçürüləcək. Məsələn, alıcı mənzil alan zaman 50.000 manat ədəvə ödəyibsə, həmin vəsaitin 15.000 manatı alıcının hesabına qatılacaq. Bununla da alıcının ödədiği vəsaitin bir hissəsinə bonus olaraq onu geri qaytarılacaq. Ədəvinin geri qaytarılması əmlakın dəyəri nağdsız qaydada satışa tam şəkildə ödənildiyi halda qətirlər. Əməlin alınması üçün hissə-sə södənilmiş edilərsə, ƏDV əmlak sahələrinin tam dəyəri nağdsız qayda ödənildikdən sonra müvəkkil bank tərəfindən alıcının bank hesabına köçürülür. Qaydalara əsasən, alıcı eyni binadan 1 və ya bir neçə əmlak aldıqda ƏDV-nin qaytarılması alınmış yaşayış sahəsinin 500 kvadratmetrdən və qeyri-yaşayış sahəsinin 500 kvadratmetrdən çox olmayan hissəsinə mütənasib ödənilmiş ƏDV-yə tətbiq edilir. Alıcı Alıcının eyni binadan sahəsi 500 kvadratmetrdən artıq olan bir neçə yaşayış və ya qeyri-yaşayış sahəsi alması zamanı almaz sahələrinin 1 kvadratmetrinin satış qiyməti fərqli olduqda ƏDV-nin qaytarılması məqsədi ilə 500 kvadratmetr hissə müəyyən edilərkən 1 kvadratmetrinin satış qiyməti daha yüksək olan əmlak sahəsi əsas götürülür. Yəni vətəndaş eyni binadan fərqli qiymətə 3 mənzil alıb. Qiymətlər fərqli olduğundan ödənilən ƏDV məbləği də dəyişir. Məsələn, 1 mənzil üzrə ƏDV məbləği 50 min, digər üzü 55, sonuncu üzləsə 60 min manat olub. Bu zaman ƏDV dövlənməsi 60 min manata əsasən hesablanacaq. Mütənasib ödənilmiş ƏDV hesablamanın mahiyyəti ondan ibarətdir ki, əgər vətəndaşın aldığı əmlakın sahəsi 600 kvadrat metrdirsə, o zaman onun 500 kvadrat metrində görə ödədiyi məbləğ əsasən ƏDV nəzər alınır və geri qatarlır. Bu zaman alınan əmlakın 1 kvadrat metrə düşən məbləğə əsasən hesablamalar aparılır. Məsələn 600000 kvadrat, kvadrat metr sahəsi olan əmlaca 900000 manat ödənilibsə, bu o deməkdir ki, əmlakin 1 kvadrat metrinin qiyməti 1500 manatdır. Bu zaman 750000 manatlıq hissəsinin ƏDV-si hesablanır və həmin məbləğin 30% alıcıya qaytarılır. Əmlakin alınmasına görə nağdsız qaydada ödənilmiş ƏDV alıcı tərəfindən portala müraciətin daxil edilməsi tarixdən 30 iş günü müddətində qaytarılacaq. 2023-cü ilin ilkin ayında bütün növ əmək pensiyalarında artım olacaq. banker.az xəbər verici bu barədə iqtisadçı deputat Vüqar Bayramov bildirib ki, Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsində əmək pensiyaları haqqında qanuna təqdim edilən təkliflər müzakirə olunub. Yeni təkliflər iki mühüm istiqamətə aiddir. Maddi yardımların pensiyaların tərkibinə daxil edilməsi, qulluq əlavəsi alan şəxslərin pensiyasının gələnlə 1 yanvardan indeksasiya olunması. Vüqar Bayramov qeyd edib ki, İndeksasiya hər il yanvar ayında aparılır. Bu o deməkdir ki, yeni dəyişikliklər qəbul edildikdən sonra 2023-cü ilin ilk ayında bütün növ əmək pensiya məbləğlərində artımlar olacaq. Bu il minimum əmək haqqı məbləğində artım olduğu üçün orta aylıq əmək haqqında əvvəllərə nisbətən daha yüksək faizli artım qeyd olunacaq. Bu ilin ilk 7 ayında orta aylıq nominal əmək haqqı əvvəllərin müvafiq dövrünə nisbətən 14.1% artım. Bu o deməkdir ki, mövcud tendensiya saxlanılacağı halda Gələnnin yanvar ayında pensiyalar 14-15 faizi indeksasiya olunacaq. Təbii ki, daha dəqiq rəqəm 2023-cü ilin yanvar ayında elan olunacaq. Millət Vəkilinin sözlərinə görə, əgər 2022-ci ildə orta aylıq əmək haqqı 15 faiz artarsa, o zaman 500 manat pensiya alan vətəndaşımızın pensiyasında 75 manat artım olacaq. Digər tərəfdən, 2022-ci ildə əmək pensiyalılarına ödənilən maddi yardımın da 2023-cü ilin yanvarın 1-dən etibarən Pensiyaların tərkibinə daxil edilərək indeksasiya olması nəzərə alınır. Bu da pensiya məbləğlərindəki artıma müsbət təsir göstərəcək. Bakıda məktəblərin birində şagird döyülüb. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Bildirilib ki, hadisə paytaxtın Sabunçu rayonunda yerləşən 112 saylı tam orta məktəbdə baş verib. Belə ki, yuxarı sinif şagirdlərindən bir oğlan öz sinif yoldaşını döyərək ona xəsarət yetirib. Görüntülər sosial şəbəkələrdə hiddətə səbəb olub və izləyicilər həmin şagirdin cəzalanmasını tələb ediblər. Söz gedən məktəbdən verilən məlumata görə, sosial şəbəkələrdə Şagirdlərin uyğunsuz davranışı ilə bağlı yayılan görüntülər 30 sentyabr tarixində tənəffüs zamanı baş verib. Həmin şagirdlər arasında əvvəllər heç bir mübahisə yaranmayıb. Görüntüləri çəkən şagird həmin gün məktəbə 2 telefon gətirərək birini sinif rəhbərinə təhvil versə də, digərini özündə saxlayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Lenta.az görüntülərdən məlumatlı olduqları bildirilib. Qeyd olunub ki, hazırda hadisə ilə bağlı araşdırmalar aparılır. Bakı şəhər təhsil idarəsi də görüntülərlə bağlı açıqlama yayıb. Qurumdan APTA-ya verilən məlumata görə, məsələ ilə bağlı Bakı şəhəri üzrə Təhsil İdarəsi tərəfindən müvafiqi araşdırma aparılır. Bakı şəhəri üzrə Təhsil İdarəsinin Təlimə Dəstək Mərkəzinin psixoloqları da məktəbdə olub. Uşaqlarla zəruri söhbətə farlıb müvafiq dəstəkləyici tədbirlərin həyata keçirilməsi qərarı. Azərbaycanda birdəfəlik müavinətlər. Radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hər il müalicə üçün müavinət. Şəxsin radiasiya qəzası nəticəsində əlilliyinin müəyyən edildiyini və Çernobil atom elektrik stansiyası qəzası nəticəsində zərər çəkmiş şəxslərin 18 yaşınada uşaqlarına qəza nəticəsində əlləliyi təsdiq edən ələli olan şəxslərin hüquqları haqqında Azərbaycan Respublikası qanunun 3.1-ci maddəsinə uyğun olaraq qəbul edilmiş qərar əgmirildikdə 237 manat də qayd ödənilir. Uşağın anadan olmasına görə müavinət. Müvafiq idarəetmə orqanı tərəfindən verilmiş arayış təqdim edildikdə 300 manat məbləğində e, müavinət ödənilir. Dəfn üçün müavinət. Aşağıda qeyd olunan müavinətlərdən biri təyin edilmiş şəxs və ya işçilikdən sığorta haqqında Azərbaycan Respublikası qanununa uyğun olaraq işçilikdən sığorto danışını alan şəxs eyni zamanda sığorto olunan və ya əmək pensiyatçısı vəfat etdikdə dövlət qulluqçularına ömürlük müavinət, yaşa görə müavinət əliyə görə müavinət, ailə başçısını tirməyə görə müavinət. Qeyd: Əmək pensiyacısı vəfat etdikdə onun ailəsinə pensiyasının vəfatı tarixinə əmək pensiyasının minimum məbləğinin 3 misli məbləğində, digər hallarda isə 350 manat məbləğində dəfn üçün müavinət verilir. Müavinətlər tam məbləğdə və yalnız nağdsız qaydada ödənilir. Sosial xidmət müəssisələrində yaşayan şəxslərə təyin olunmuş müavinət onlara tam məbləğdə ödənilir. Əzəlcə məsələlərində və həbsdə saxlanılma yerlərində məhkumlara muavinət məhkəmənin fərqli qərarı yoxdursa tam məbləğ ödənilir. Keçmiş müddət üçün alınmamış muavinətin məbləği müddətindən asılı olmayaraq ödənilir. Muavinət alan şəxsin ölümü ilə qədər dəfn üçün muavinət onun dəfninə ilə bağlı xərcləri çəkmiş şəxslərə ödənilir. Muavinət alan şəxsə verilməli olan və onun ölümü ilə qədər alınmamış muavinətin məbləği Azərbaycan Respublikasının mülki mənzəlləsinə uyğun olaraq ödənilir. Sosial müavinətlərin ödənişinin dayandırılmasına səbəb olan hallar baş verdikdə müavinət alan şəxs və ya onun ailə üzvləri bu barədə müavinət təyin edilən orqana 5 gün müddətində məlumat verməyə borcludur. Müavinətlərin tənzimlənməsi ilə bağlı elektron xidmətlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirmiş elektron informasiya sistemi vasitəsilə həyata keçirilir. Türkiyə Xarici İşlər Nazirliyi Kipr Respublikasının Pentagonun Milli Qvardiya Bürosunun dövlət tərəfdaşlığı proqramına daxil edilməsini pisləyib. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyinin bəyanatında deyilir: Qeyd olunub ki, çək həftə əvvəl Kipr Respublikasına qarşı silah embargosunu ləğv edən Amerika Birləşmiş Ştatlarının bu yeni addımını izah etmək mümkün deyil. Bəyanatda Amerika Birləşmiş Ştatlarının bu addımı ilə adada iki tərəf arasındakı balans pozaraq tərəf tutduğu vurğulanıb. Amerika Birləşmiş Ştatları belə addımlarla Çipir probleminin ədalətli, daimi və davamlı həllinə nail olunması prosesində konstruktiv rol oynamaq imkanındadır. Türkiyə qarantör ölkə olaraq Çipir türk xalqının təhlükəsizliyini təmin etmək üçün bütün lazımi addımlar atmağa davam edəcək. İranda şagirdlər və tələbələr dərsləri boykot edibl. Şagirdlər İslam Respublikası təmiri şüarı ilə aksiyalara qatılıblar. Cəhron şəhər universitetinin tələbələri də hökumət əleyhinə etirazlara dəstək məqsədi ilə dəstləri boykot edərək etiraz toplançısı keçiriblər. Bundan başqa Qohərdə şəhər məktəblərindən birində qız şagirdlər təhsil müəssisəsinin müdirini məktəbdən qovublar. Zəngən universitetinin tələbələri bu gün otraq aksiya keçirərək hökumət əleyhinə şüarla səsləndiriblər. Son zamanlar Azərbaycan Respublikasının Fransa Respublikası ilə arasında yerləşən diplomatik nümayəndəliklərə qarşı Fransa da məskunlaşan radikal erməni qrupları tərəfindən törədilən hücumların sayı artıb. Bu barədə Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin Fransa Respublikasının Azərbaycan Respublikasına sakit səfərin Xarici İşlər Nazirliyinə çağrılması ilə bağlı məlumatında qeyd edilib. Növbəti belə bir hücumun 1 oktyabr 2022-ci il tarixində gecə saatlarında baş verdiyi, bir qrup radikal erməni tərəfindən səfirliklərin inzibati binasına qırmızı rəngli boya atıldığı və binanın üzərinə Azərbaycan əleyhinə təhqiramiz ifadələr yazıldığı müqabil tərəfin diqqətinə çatdırılıb Qeyd olunan hadisənin Azərbaycan tərəfinin Fransanın səlahiyyətli qurumlarından səfirliyin və onun əməkdaşlarının mühafizəsinin təmin edilməsi ilə bağlı dəfələrlə müxtəlif səviyyələrdə ifadə edilmiş tələbləri fonunda Fransa hökuməti tərəfindən lazımi tədbirlərin görülməməsi nəticəsində baş verdiyi qeyd edilib. Mina təmizləmə agentliyinin təmizləmə qrupları tərəfindən Laçın rayonunda mina təmizləmə əməliyyatları davam edir. Anamadan apateziyasını verilə məlumata görə Laçın rayonunun Zabuq və Suskəndlərində Evlərin təmizlənməsi əməliyyatları zamanı düşmən tərəfindən quraşdırılan tələ minələri aşkar olunub. Evlərin və həyətyanı sahələrin girişinə quraşdırılan tələ məfdililə eşə düşən, eləcə də PMNG Ermənistan istehsalı olan minələrin altına əl qumbarası yerləşdirilməsi faktları aşkar olunub. Yüksək partlayışın baş verməsi məqsədi ilə partlayıcı qurğular birləşdirməklə fəcənin miqyasını böyütmək düşmənin insanlıq əleyhinə düşünülmüş xəyanətkar xüsətidir. Bu kimi faktlar Ermənistanın regionda sülh və təhlükəsizliyə ətraf mühitə qarşı məkrli niyyətinin davam etdirildiyinin göstəricisidir. Tələ minaların ölüm ehtimalını artıran mina sürprizlərinin quraşdırılması Ermənistanın dövlət səviyyəsində mina terroru həyata keçirdiyini bir daha sübut edir deyə məlumat